iki nəfərimi də qeydirəm. Şabanzadə Nəriman və Qasımur Üstünlüyüm. Onlar deməli 510 və 535.1-ci maddədə ifkanlanıblar. İnzibati xətalar məcəlləsinin bu maddələrinin, yəni xırda xuliqanlıq və polisin qanunu əminə tabi olmama. Onlar bildirmişdilər ki, məhkəmədə də bildirdilər ki, onlar sadəcə fəvvarələr meydanında çox dinç şəkildə buklet paylayırdılar və polis onların bu fəaliyyətinə mane olur və sonradan polis idarəsinə gətirilir növbəti gün. Onlar barəsində inzibati xəta protokolu tərtib edilir və məhkəməyə gətirilir. Məhkəmədə hər iki şəxs polislərin təzyiqinə məruz qaldıqlarını bildirdilər. Biz xeyri vəsatət verdik ki, kamera görüntüləri götürülsün, şahidlər dindirilsin. Amma nə birinci məhkəmə, nə də apellyasiya məhkəməsi çox təəssüf ki, bizim şikayət vəsatətlərimizi təmin eləmədi. Hansı ki, həmin vəsatətlər əsasında biz sübut edə biləcəkdik ki, hər iki şəxs əslində günahsız yerə saxlanıblar. Deməli, Səbəhi rayon məhkəməsi hər iki şəxsi hər iki maddə ilə təqsirlə bilib 30 gün müddətinə həbs vermişdi. Biz apellyasiya şikayəti verdik və bugün Bakı apellyasiya məhkəməsində olan şikayətini qaldırdı. Çox təəssüf ki, məhkəmə bizim şikayətimizi təmin etmədi.